Azərbaycanda süni intellekt və robot texnologiyaları ilə təchiz edilən yeni reabilitasiya mərkəzi fəaliyyətə başlayıb. Mərkəz təkcə ölkəmizdə deyil, dünyanın ən innovativ reabilitasiya komplekslərindən biri sayılır. Burada tibb və texnologiya sahəsinin qabaqcıl ölkələrində istehsal edilən müasir avadanlıqlar quraşdırılıb. Vətən müharibəsi dövründə artıq müşahidələrimiz onu göstərdi ki, bizim ölkəmizin ciddi şəkildə müasir yanaşmalarla böyük bir reabilitasiya mərkəzinə ehtiyac vardır və məhz bu səbəbdən artıq biz bütün təbib rəhbərliyi olaraq tədbirlər planını həyata keçirməyə başladıq. Artıq 2 il üzərindən keçmişdir və bu mərkəz ərsəyə gəlmişdir. Məhz bu mərkəz qurularkən bura bir çox ölkələrdən mütəxəssislər gəlib. Yəni bu avadanlıqların hamısı bir ölkəyə aid olmadığı üçün həm Almaniya, Amerika, Hollandiya, İtaliya, yəni saymaqla bitməz İsveçrə, bir çox dünya ölkələri hansı ki robotik reabilitasiya avadanlıqları, cihazları istehsal edir. Mərkəzdə həm icbari tibbi sığorta çərçivəsində, həm də ödənişli əsaslarla xidmət göstəriləcək. Hazırda sığorta paketinə daxil olan 77 növ fizioterapiya və reabilitasiya xidməti mövcuddur. Yəni biz sadəcə olaraq nevroloji xəstəliklərə baxmırıq. Sadəcə olaraq kəllə beyin travmaları və ya insult və ya onurğa beyin travmaları ilə məşğul olmayacaq. Biz reabilitasiyanın bütün qolları, bütün profillərinə məşğul olacaq. Bura istər saydığım xəstəlikləri olsun, istər ortopedik və yaxud da ki ginekoloji, androloji, ümumiyyətlə bir çox sistematik xəstəliklər var ki, Alzheimer və yaxud da ki Parkinson, uşaqlarda dayak hərəkət sisteminin problemləri. Yəni mərkəz böyükdür və çox şaxəlidir və bütün reabilitasiyanın bütün xidmətlərini qarşılaya biləcək həcmdədir. Robotik texnologiyalar səhiyyənin bir çox istiqamətində tətbiq olunur. Bu sistemlər həm mütəxəssislərin işini asanlaşdırır, həm də pasientlərin sağalma prosesini sürətləndirir. Zemfira Rəcəb, Jalə Qəhrəman qızı, Seymur Səmədov.